Maya Mehdiyevanın yaxşı olmamasının səbəbini hər kəs Kamran Məmmədovda görür. Onun getməsinə səbəb olanları hər gün görmək Maya Mehdiyevanı qıcıqlandırır. Onlardan birinin göndərilməsinə nail olmaqla rahatlıq tapmaq istəyir. Biraz darıxıram, biraz ağrıyıram, ona görə. Baxma, sən Kamran üçün darıxarsan, kim üçün darıxarsan? Başqa darıxaz adam var? Danmıyım. Hiç darıxsan. Danmadım, həyə gedim darıxarım. Ana da ağrıyor. Bir deyim, ərzə elə bir ağrıya elə bir son səkimizi daxil verir. Ben ancaq bilmirəm, hər yerim. Nəsə... Yalmışam, nə? Bilirsən, əslində... Ağrımaq dilə əsəb... Ən çox da əsəb də... Yəni, çox əsəbləşirəm bu... Söz demək istəyirsən vara, qalırsan belə, tam olaraq deyə bilmirsən, laf əsəb gəlir mənə. Ağzını açıb o boyutda, nə bilim, bir yaşına bax, bir... Boyuna, puxuna bax. Deyir, qrup yoxdur deyə. Yer eləyir də adama başa düşsən. Emil. Əş, mənə deyəm ol. Amma mənim üçün əşi deyil. Həqiqətən mən belə baxıram ki, artıq uşa qisas almağın vaxtıdır. Həqiqətən. Çünki mənə olan əziz insanları bir-bir vurub çıxartmağı tək başına yox, yaxşı mələyə başa düşdüm də. Yəni, qışımız keçib, haradasa. Yəni, balacağımız kimi baxmış xəmişə, amma onunla belə səmiyyətli inanmıram düzdür də, yəni, elə də səmini olmamışam ona. Bəsə, birinci növbədə Emili görürəm həqiqətən. Emilə istəyəsən, səsən. Yer elədi mənə. Mənə də yaxın olan insandır da Kamran. Yəni, Kamranla səndən başqa bilmirsiniz, dostdur Kamranla. İnşallah buradan çıxandan sonra Kamranla görüşümüz olacaq. Amma Emin'in o hərəkəti mənə də çox böyük bir yer eləyib. Sözsüz, amma sənin darıxmağın yaxın ki, Kamranla işləyir. Kamrandan başqa kimi üçün darıxıcısın? Mən çox Kamran üçün dildə qədərxısın ki, çünki pastanın bütün gün sənin yanında idi. Yəni, nə olurdu, sənə dəstək olurdu Kamran. Bizim söhbətimiz olmuşdu Nərminlə. Sənlə də dalaşmışıq da, Aşurdan da dalaşmışdı. Əşəyə, bizim dalaşmamız, bizim kinimiz yoxdur. Biz dalaşdıq da bir saatdən sonra barışdıq da, heçkəsində xəbər olmadı. Amma ona haradasa var idi, başa düşsən ki, acıqma gəldi. Sonra özüm-özümə başladım analiz eləməyə ki, görəsən, niyə buna qarşı həssasam da? Yəni, dediyi sözlərə, etdiyi hərəkətlərə diqqətsil idi mənə qarşı. Son vaxtlar elə bağlanmağımı indi-indi hiss edirsən. Olanda hiss etməsən axı, yoxdur deyə hiss edirsən. Yəni, bilmirəm niyə belə. Yoxluğu həqiqətən təsir edir. Yəni, bəzən gözüm axtarır. Yalan nə deyim?